Azərbaycan Respublikasının prezidenti, Yuli Başqamandan İlham Əliyevin tapşırığına əsasən, Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən 3 oktyabr tarixində Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində Ermənistan silahlı qüvvələrinin işğalından azad edilmiş Tərtər rayonunun Suqovuşan və Talış kəndlərinə gedən avtomobil yollarının bərpasız istiqamətində aparılan işlər artıq 1-ci mərhələ üzrə yekunlaşdırılıb. Ümumi uzunluğu 28,5 km olan Tərtər rayonunun Suqovuşan və Talış şəhərlərinə gedən avtomobil yolları 2 texniki dərəcəyə uyğun olaraq birinci mərhələ üzrə bərpədilib. 2 geniş hərəkət zolağından ibarət olacaq yolun asfalt beton örtüyünün eni 9 metr təşkil edir. Tərtər rayonunun su qovuşaqında Talış kəndlərinə gedən avtomobil yolları uzun müddət düşmən torpağı altında olduğundan tamamilə sıradan çıxmış və dağıdılmışdı. Bu səbəbdən də yol boyu yararsız qrund qazılaraq çıxarılıb, yararlı qrundla əks dolu işlər aparılıb. Torpaq yatağı genişləndirilərək profilə salınıb və optimal qırmadaş, qum, çınqıl daşlarından yeni yol əsası inşa edilib. Bunun üçün əraziyə lazımi sayda canlı qüvvə və texnika cəlb edildi. Artıq yolun Tərtər şəhərindən Suqovuşan kəndinə qədər olan 21 kilometr, həmçinin Suqovuşandan Talış kəndinə doğru uzanan 7.5 kilometrlik hissələri üzrə yeni yol yatağının, həmçinin yol əsasının inşası işləri başa çatıb və sözü gedən yollara aşınma qatına qədər yeni asfalt beton örtüyü döşənib. Yeni asfalt beton örtüyünün döşəndiyi sahə 250 min kvadrat metrdən çoxdur. Avtomobil yolları boyunca suların ötürülməsini təmin etmək məqsədilə müxtəlif diametrli də yeni soyutrucu dəmirbeton qurğularının və boru başlıqlarının dəmirbetonla tikilməsi və izolyasiyası, həmçinin düzbucaqlı su keçidlərinin inşası, zəruri olan yerlərdə avtoqreidlərlə küvetlərin açılması işləri də aparılaraq yekunlaşdırılıb Bundan başqa layihə üzrə avtobus dayanacaqlarının şəhərdəli hərəkətin normal təşkili üçün yol boyu yol nişanı və məlumatverici lövhələr, kilometr göstəriciləri və siqnal dirəkləri, həmçinin yolda avto nəqliyyat vasitələrinin təhlükəsizliyini təmin etmək məqsədi ilə zəvrə olan ərazilərdə yol kənarlarına ayrı xətti dəmirtillər quraşdırılıb. Bundan başqa yol cizgi və yol göstərici xətlərin çəkilişi işləri də icra olunub. Kompleks şəkildə görülən bu işlər təbii ki bütün hərəkət iştirakçılarının rahatlığı və təhlükəsizliyi üçün hesablanıb. Növbəti mərhələdə Çaylı kəndindən Talış kəndinə qədər uzunluğu 8 kilometr olan yolun, həmçinin Talış kəndindən Göranboy rayonunun Tapqaraqoyunlu kəndini keçməklə Naftalan şəhərinə doğru 22 kilometr uzunluğa malik yeni yolun inşası da planlaşdırılır. Sözü gedən avtomobil yollarının birləşdirilməsi ilə Tərtər -tər şəhəri ilə yanaşı alternativ olaraq Naftalan şəhərindən də bu istiqamətlə hərəkət etmək mümkün olacaq. Qeyd oldaq ki, Suqovuşan və Talış şəhərlərinə gedən avtomobil yolları ötən əsrin 70-ci illərində Suqovuşan soanbarının su tikilisi ilə əlaqədar Ulu Öndər Heydər Əliyevin tapşırığına əsasən inşa edilib.